özün apara bilirsən. Özün apara bilirsən. Başqa problem yoxdur da yəni. O səfi kimi yada da onların qabağında, bu nəsə təşkil edə. Onsu bu mənəsin axırı yoxdur. Onun tətbiqatı yoxdur ki, hətta. Allah, sən o fikirdəsən. Həm, sual da verin, cavabı da verin. Demək təşən verin. Şeyx Albani rəhməhullah deyir ki, zamanlının təkfirçiləri xavaricilərin quyruqlarıdır. Yəni, Peyğəmbər səhəmindən az sonraki meydana gəlmişdə xavaricilər, hətta cücərtləri vardı. Onların quyruqlarıdır. Yəni, o, deyirsən, bu günlərin bulanıqdan, o vaxtdan bu tərəfə o problem davam edir və heç vaxt düzəlmir. Və düzəlməyəcəkdir. Heç rafizlik, məsələn, problem var, düzəlməyir, soğuklik var, düzəlməyir, bu da düzəlməyəcəkdir. Yalnız Allahın rəhmə elədiyi bəndələrdən başqa. Allah kimə rəhm edərsə, yəni o tövbəliyə haqqa qayıdar. Amma yoxsa bu bidət, ümumiyyətlə, alimlər bidət mövzusuna deyirlər ki, istər təkfir olsun, istər qeyrisi, bidətçiyə tövbə yoxdur. Yəni, bidətçi tövbəyə müvəffəq ola bilmir. Allah subhanahu müvəffəq eləmir. Yəni, günahlardan tövbə etmək daha asandır, amma bidətdən yox. Çünki o etdiyini haqq görür, elə bilir ki, dinləndir. Hətta görürsən, kimsə gəlib, məsələn, ətəxanın başına dolanır və etdiyin haqq görür. Və sən ona dəvətləyən başlarsan, sənə hətta ya istehza edir və yaxud da sənə inkar edir və yaxud da ən azından qəlbində sənə buğz edir, nifrət edir və sənə dediyi qəbul etmək istəmək, etməyəcək bir özündə qalxan yaradır ki, sənə sözün gəlib ona dəyib yerə düşəsidir. Hamısı da Allah subhanahu Quranda buyurur ki, kardılar, kordular, qəlbləri möhürlənib. Bu da açıq aydın qəlbin möhürlənməkdir. Allah subhanahu izin vermədik də mümkün deyil. Rəbbimizə rəhm edən başqası heç kəsə müəssər olur. Adətən kimsə özü axtarırsa, araşdırırsa, hətta müəyyən bir səhv yola düşsə belə, araşdırma davam etsə, Allah da onu müvəffəq edir adətən. Amma kim ki o, misal verir, öz ayranı tuş deməz. İki ədəm ki, yox, mənim məzhəbim, mənim yolum, mənim təriqətim və yaxud da mənim cəmatım filan kəsin sözü müvəffəq olmur adətən. Yəni, əslində, alimənin sözü ki, bilətçiyə tövbə yoxdur, demək deyir ki, tövbə qəbul olmur, yox. Tövbə isə tövbə həmişə məqbuldur iki vaxtdan başqa. Sadəcə müvəffəq ola bilmirlər. İnsanın yoluna azmasının ən böyük səbəbi qəlb xəstəlikləridir. Qəlbində olan qüsurlardır. İstər niyyətində olan problem olsun, yəni niyyəti Allah üçün ixlaslı olmasın, və yaxud da bu ən əzəmətlisi təbii ki, qəlb xəstəlikləri, ən əzəmətlisi niyyətli olan xəstəliklər və digər problemlər. Özündən razılıq, təkəbbürlük və s. hansı bu tipli qəlb xəstəliklər, ümumiyyətlə qəlbdə olan hansı xəstəliklər insanın azmağı ilə, yəni haqq üzərində sabit qalmamağı ilə təcəlli edir bir müddət sonra, mütləq. Mümkün deyil ki, qəlbi xəst, salamat, yəni xəstə insan olsun, sabit qalsın və yaxud da qəlbi salamat azsın. Hətta qəlbi salamat insan azarsa, Rəbbimiz onu öz rəhməti ilə haqqı yönəldir. Yəni, Rəbbim Allah Taala olan ixlası ilə və haqqdan yapışmaq niyyəti ilə Allah Taala onu haqqı yönəldir. Hətta görəsən ki, böyük alimlərdən Allah Subhanahu onları müvəffəq edib ömürlərin sonunda tövbə edir. Məsələn, Əbu'l-Həsən Əşəri rəhməhullah ölümündən bir neçə il öncə tövbə elədi, hətta öz əleyhinə kitablar yazdı. Hərçənd ki, bu günəm Əşəri əqidəsi doludur hər yer. Öz əleyhinə kitablar yazdı. Həmçinin, məsələn, məşhur alimlərdən İmam Harimin ləqəbinin məşhur olan Cüveyni rəhməhullah kəlam əhlindən olub. Ömrün sonlarına yaxın tövbə elədi. Və məşhur alimlərdən çoxdur, yəni. Allah Taala onu müvəffəq edir. Adətən. Amma ikinci də səbəb ola bilir düşdüyü mühit. Yəni, insanın ətrafında olanlarla dolayı ondan başqa heç nəyi görmədiyindən, ona başqa heç nəyi bilmədiyindən haqqa çata bilmir. Bu halda da inşallah insan üzürlü olur. Yəni, bu halda insan, necə ki, bir çox böyük alimlərimizdən də buna misal var. Və adətə həyatda çoxdur o misalı. İnsan yaşadığı, doğulduğu yerdə, yəni niyyəti Allah üçün olur, haqqdan yapışmaq istəyir. Sadəcə ətrafında insanların olmamağından dolayı, haqqı bilənlərin olmamağından müvəffəq ola bilmir.
Deyir ki, İbn Həcər, İmam Nəvvi rəhməhullah. Həmçinin sıravi də çox misal çəkmək olar ki, buna. Yəni, düşdükləri mühitdən kənara çıxa bilmədiklərinə görə, imkanları çatmadıqlarına görə hansı haqdan cahil qalırlar. Hansı məsələdən insan cahil qalır. Allah aləm.